Vitalardan sonra geçti 190 Mercedes'e. Çünkü o Alfa Club bu nerede görəsən? Şimdi soruşuram maşın sahibinden, maraqlı geldi mənə. Yani maşın klubudur, nə klubudur bilmirəm. Görəyim maşın sahibi kimdir burada? Salam aleyküm, sabahınız xeyir olsun. Qardaş, bir ağ, bir qara 190 yan yana dayanıb. Bunun arka patresində Alfa Club yazılıb. Nə məsələdir? Bu Sumqayıtda bir saatli qardaş var, onun mağazasının logosudur. Mağazanın logosudur. Yəni o klub... Yox, klub yox, o deyil. Yox, belə klub, yəni dəstə, belə... Neyiniz orada, nə qarısı? Canavar, bozqut şəkli var. O ümumiyyətlə də indi klubun logosudur. Klubun logosu, maraqlı gəldi mənə. Maraqlı gəldim mən. Bozqurt işarəsi zədə. İli nədir maşınınızı? 91-dir. 2 motor dizeldir, avtomat karovka. Bəh. Dizelin bu dəyəri tapmaq çətin məsələdir. Kuzda saftı, təmiz ludar yoxdur. Kuzada. Avtomatdır, 2 motor. Kondisioner bu da yəqin yoxdur. Kondisioner xeyir yoxdur. Yoxdur, amma lüku var. Lüku var, bəli. Amma lüku olmasaydı kondisioner olacaqdı. O vaxtı Alman mühəndislər belə bir şey dedilər. Deyirdi, lük istəyirsənsə kondisioner istəmə. Malikdə sərinləmə olmaz, kondisionerdə sərinləmə olur. Bəli. Nömrəsinə bax. H442. 444 olsaydı qardaş bu dəqiqə milyoner. Nömrəsi istəyən də olub. Yəni nömrəsini də yaxşı qiymət verən olubdur. Olub. Bəli. Sadəcə mən maşını satıram deyə üstündə satmaq istəyirəm. Ayrıca satmırsınız nömrəsini. Xeyr. Nömrəyə görə qiymət qaldırmırsınız. Xeyr. Nömrəyə görə qiymət qaldırmırıq. Maşınımız 6600-ə deyirik. Deyirsiniz 6600-ə. Biraz xərci var. Misal üçün. Kolçasında problem var. O da 400 manatdır. O da qiymətindən çıxılacaq. Salon səliqəli çuxurlanıb. Məsəl üçün, ola bilərmi ki, özünüz öz ustanıza düzəltdirib verəsiniz? Belə bir variant varmı? Mən onu da tapıb düzəldərəm, onu da düzəldərəm. Yəni, istəyən olsa belə bir şey olsa ki... Bəli, bəli. Məsələn, qardaş, mən usta tanımıram. Valla, getirsə ki, mənim maşından çox elə başım çıxmır, usta tanımıram. Siz özünüz onu həll elətdirib verə bilərsiniz mi? Bəli. Yəni, o versiyada var. Oho, oho. Oho. Akumulyatoru təzə qoydumuşam. Akumulyator təzədir. Baxırıq motor panasına. Ümumiyyətlə belə səhli gəldi, yəni belə bir şey gözümüzə dəymir. O kolçaya görə yağıyır, yəni necə? Bəli, bəli. Kolça düzəlməlidir. Alıcılarımız üçün əlaqə nömrəsi deyil. 050 988 58 42 42. Maşın harada yerləşir? Hara Sumqayıt maşını. Sumqayıt maşını. Bəli. Sumqayıt maşınıdır. Bu faranı yəqin dəyişdirib verərsiniz də. Faranı dəyişdirərik. Onu da qiymətindən çıxarır. Yəni şüşədə rahat bir şeydir. Bəli, bəli. Onu da qiymətindən çıxarır. İnşallah, inşallah qardaş. Allah bazarınızı versin deyirəm. Çox sağ olun, minnətdaram. Sağ olun. Razı olsun. Sağ olun.